Ağdamda səfərdə olan bütün Qafqazın şeyxi, Azərbaycanda olan dini konvensiyaların rəhbərləri, dini icmaların nümayəndələri Ağdam Cümə Məscidini ziyarət edən zaman Hacı Allahkür Paşazadə müxtəlif dini konvensiya rəhbərlərinə və axundlara Ağdam Cümə Məscidində 1990-cı illərdə hələ erməni təcavüzünün əvvəl bura axund təyin olunmasından və torpaqların azadlığı üçün canından keçən şəhidlərimizdən danışdı. 2200 şəhidin torpağa tapşırılması çox böyük bir çətinliklər yaradır. Ən çətin məsələ, mən bayaq deyən kimi, ən çətin o şəhidi ananın qucağına vermək idi. Ən çətin yer orada idi. Burada şəhid yuyulur, təmizlənir, namazı qılınır. Hələ gəlib o yerə, ailəyə çatanda ki, o ailə şəhidliyin nə olduğunu başa düşsün deyə bunu ancaq din xadimi eləyə bilərdi. Və onu da elədilər. Ona görə də mən bu müqəddəs yer, mənim üçün çox müqəddəs yerdir. Çünki mən bu məscidə çox gəlib getmişəm. Allah muxtar kişini də rəhmət eləsin. Ramazanın atası. Burada azan deyərdi. İndi oğlu çıxdı, azan dedi yuxarıda. Allah-u Teala Molla Barat'ın ruhunu şad eləsin. Amin. Onun gördüyü işlər, onun burada zəhməti çox böyükdür. Və ona, yəni ona qiymətsizdir. O insan yetişmədi, çatmadı. Allah-u Teala inşallah cənnətdə ona Ağdam Cümə Məscidində bütün Qafqazın şeyhi Ramazan ayının başlaması məsələsindən də danışdı. Şənbə günü bizim yəqin ki Qazilər Şurasının onlayn müraciəti olacaq və rəsadxananın rəhbərliyi ilə yenə bizim danışıqlarımız olacaq. Tam şəkildə o mənə əgər günün haçan və haçan olacağını, ayın olacağını ya 13-də bizim orucumuz başlayır ya da ki 14-də. Həmişə ömür boyu atamdan mənim üçün miras qalıb ki, 13 bir gün həmişə qabaq mən orucumu tuturam, həmişə. Burada heç kimi bir məcbur eləmirik ki, fətva verdik və bu qərar budur və bundan başqası yoxdur. İstəyirsən, laf 12-sindən tut. Rəsədxana kağız verir, o kağızı da biz öz saytımıza da inşallah qoyacaq ki, görürüz. Hacı Allahkür Paşazadə, Ağdam Cümə Məscidində və ümumiyyətlə işğaldan azad edilmiş ərazilərdəki məscidlərdə ilk Ramazan namazlarının qılınacağını söylədi və ona görə də bu il müqəddəs ayın Azərbaycan üçün daha xüsusi olacağını bildirdi.